Bilirsiniz, hansı insan məni qorxudur? Məndə hər şey yaxşıdır, harmoniyadayam deyən. Çünki belə insan həyatı ilə bağlı qərar verməli məsələləri göz ardı edir. O, xəyali dünyada yaşayır, ömrünü illüziyaya xərcləyir. Bu sözləri rusiyalı gənc iş adamı mentor Pyotr Osipov deyib. Onun fikrincə, insanın mental sağlamlığının 4 əsas əlaməti mövcuddur. Pul problemi, münasibətlərdə çətinlik çəkmək, daim həqiqi mahiyyəti ilə bağlı suallarına cavab axtarmaq və vaxt çatışmazlığı. Həmçinin Pyotr problemin, münaqişənin və böhranın sağlam, inkişaf edən həyat sisteminin əsas əlaməti olduğunu deyib. Harmoniya, sükut və rahatlıq ölülərdə olur. Bu fikir isə rusiyalı siyasi xadim, yazıçı, mentor Irina Xakamadaya aiddir.